Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bakıda 5 ailənin yaşadığı bir mərtəbəli evlərdə yanğın olub. Bu barədə Oxu24.com Fövqəladə Hallar Nazirliyindən bildirilib. Sabunçu rayonunda ümumi sahəsi 300 metr kvadrat olan bir dam altında tikilən 5 ailənin yaşadığı bir mərtəbəli evlərdən sahəsi 60 kvadrat metr olan 2 otaqlı evin yanar konstruksiyaları, sahəsi 40 metr kvadrat olan 2 otaqlı evin yanar konstruksiyaları, sahəsi 20 metr kvadrat olan 1 otaqlı evin tavanı, 5 metr kvadrat sahədə və dam örtüyü 20 metr kvadrat sahədə yanıb. Evin qalan hissəsi və bitişik evlər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.